zamandır. Çektiğin zamandır. Yarı yalandır. Yarı yalandır. Yarı imandır. Yarı imandır. Hayat kimese ev eşiği, kimese de din dalandır. Din uşağı sözü bütöv dəqiq, ev uşağı andamandır. Qalandır. O kəs ürəyi də yatdı, kim həyatda yaşayır düz və biz də onunla birgə hər saatda. Rahatda. Nəsmi rayonu, Pervi Zavaqzalli. Səhəri karnavalli, gecəsi kriminalli. Burada həm idman, həm orqan, həm məllim, həm həkim, həm də ki şov əhli, hər bitki və hakim. Buralar çox yerlə tanınandı. Çapayb, Zorgi, Drujba, Mirəlli, Qaşqaydı. 28 moldum aydı, azadlıq, rəşid və s. Mərkəzi banklar, Respublika saraydı. Burada qalan bilər, əçon qaçayı. Trolleybus, tramvay, Stary Dvor skuçayı. Köhnə məhəlləmizdən hər yerə salam. Və mən tamam mı etdi pesmi, ya fəsim bakinsin, bus fişayı. Thank you.